yaşıyorum. Ben her şeyi birdenbire Mehmeliyen. Günahlarım bağışlanmasını telemeliyen bir Allah'a. Biz 8 tamamda size benzi motorun gürültüsünü işiteceksin. Efendi sizi şahidiz. Yok edileceğim. Sarıksa muayene başlanacak. Bütün dünya darmadağın edilecek. Eğer vaktiniz kalırsa Sakin ol. Ben yaşamak istiyorum. Yani için bilmirim. Ama nefes almam, üzmeyi dondurma gibi hoşuma gelir. Yarasız, korasız, sağlam bedeli hoşuma gelir. Ben yaşamak istiyorum. Sizin mesleği ne? Sakin ol. Bizim ordumuz kızımız da olacak. Sakin ol. Alo! Alo! Kim? Ne? Mektup? Ha? Mektup? Markasından görünür. Dünen poşta salını. Hardan. Şehrin adı verilmiyor. Bu saat öğrenerek. Nece de kalındı? Ha, 13-14 varak olar. Kimdendi? Abbe. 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 Yadıma düştü. Özüdü. Benim bir mektep yoldaşım var idi. Çok yoksul bir kendinin oğluydu. Yaraşıklıydı ama kasıp olduğundan nedense hamı onu ele salardı. Hara geldi göndererdiler. Hatta müəllimlərimiz de ona keç bakardılar. Bəs niye A, B? Bilmirəm. Nedense hamı, müəllimlər, şagirdlər, hamı ona A, B deyərdi. Gör neçə il keçir. Məktəbi bitirəndən bir də o şəhərə qayıtmamışam. Bu vaxta kimi heç görüşməmişsiniz? Yox, varlığını belə unutmuşam. Təəccüblüdür. O niyə mənə məktub yazsın? Oxu görək. Salam. Hatırlayacaksan. Bu mektubu yazan senin mektep yoldaşın. A, B'dir. Neçe evimiz görüşmemişik. Ancak ben seni unutmamışım. Bana gülmeyen, bana ele salmayan yegane adam senidir. Yok, senden başka biri de vardı. Sen de milyon milyon esnaflarla birlikte. Niye?
Ne için ve ne sebebi olduğunu bilmeyi benim acal tapmadan bir cehanda gözünden silini yok olacaksın. Ben her şeyi birdenbire mehveleyen Allah. Ben intikam Allah'ıyım. Onu delhaneye koymak lazımdı. Ne bileyim. Belki oradan yazır. Yok. Markasından görünür. Mektup buradan yola salınır. Demeli o da bu şehre geldi. Saatine bak. Eğer bu mektubu 8'e kadar alsan, öz saatine bak. Saat 8:15 işliyor. 8'in tamamından 2 dakika kalırsa, demek günahlarını bağışlamak için Allah'a yalvarmaya da o kadar vaktin kalır. Demek ki günahın yoktur. Belki uşağınız da olacak. Ne etmeli? Görünür talihinize yazılmayayım. İndiyse kulak as. Yakşı bir iş takmıştım. İş değil he. Kızıl madeni. Nasıl oldu? Heyi benden çıktı. Başımızı götürdüler. Teessüf ediyorum. Heyim. Ele iş her gün ele düşmür. Elbette düşmür. Hele yakşı yok. Ben güzel. Yoksa sen kimseye gitmirsen ha? Yok, gitmiyorum. Çok iyiyim, çok iyiyim.
Əzizim, əzizim, sən keyfini bozma. Bax, gələn bazar günü sənin mütləq gözləyəcəyəm, yaxşı? Yanıma gələrsən, əzizim. Eşitdin mi? Bax, mən səni gözləyəcəyəm. Sağ ol, əzizim. Mən gözləyəcəyəm. Ne edirsən? Meyer o portmanı senin. Ama senki değil. Görmedim ben taktım onu. Ne oldu benimki? Bağışlayın siz Allah bağışlayın. Diye sen yine 15 dakika gezmişim ha? 15 dakika içinde. Bir tövbe bir muharebeni vurdum ha? Ya bu Osman var be. Bunu kim? Napolyon? O gibi. Ya Franklin. Bilmiyorum yadımda değil. Benim de yaxşı yadımda değil. Zeng vurdu mu? Vurdu. Dakika ve dakikasında düz 11'e 5 dakika işlemiş. Bir evvelceden işe böyle münasebet gösteren adam bana lazım değil. Olar ki, onda ben ona yalvarıp yakarırım, olar yine. Ha, azizim, bir defa vura bilmediğin hedefe bir daha ateş açma. Bunu kim deyip, Napolyon, yahut Franklin, belki de Edison deyip. Gördün ömrümün ahırına kadar hele nəcis taşımalı olacağım. Atam ömrünün ahırına kadar torpaq taşınırdı ki. Benim harama yarışım. Akşam gel yanıma. Ne var ki? Ne var? Kumar için bir nefer oyuncu lazımdı. Bak ben kumar oynamalı bacardım. Dördüncü oyuncumuz satış. Yaxşı. 109 tamamda. Bak geci kime ha? Onu gelelim. Aptekçinin oğludur. Aha kimin dalısın kızı ile kovuzda çimirler. Çimir ya. Ooo benim anası. Sen de bana sen. Baba. Çekmene. İki tane limonat getir. Baş üstüne gider hanım. Dayan. Get. Özün ol. Gederim. Bu özümü alırdım değil mi? Borclu değilim. Bəs niye gedirsən? Bəs gedmeyeyim, ne edeyim? Sonra bakın, benim için yakışı olmaz. Her adama baş üstüne, değil mi? Baş üstüne. Yine baş üstüne. Niye bakırsan? Bu cür məni birinci dəfədə görürsən. Belə yaxından görmürəm. Ha! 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 Yeter! Bizim şov beni baştan çıkarmazdın sen ha! Bence el kızları küçük kızlarından daha beterdiler. Sen ya! Yaxşı gel! Allah'ın dersi verin! Adam dükkanı satmak istiyor. Sen ona müşteri aktarma. Əzizim, mən komisyoner adamım. Mənim işimi alanlara, satanlara kömək eləmək. Nə qədər ki, mən sağam, atam tikanı heç vaxt sata bilməz. Fərq eləməz, onsuz da iç bombardımanda dağılacaq. Mən onun namına xulluğunu bilmirdim. Beydin satanın qızı, tip bacısı.
Səridəki mahnı. Səsin kəs görə. Aferin. Çox gözəl səsiniz var. Bravo, bravo. Təşəkkür edirəm. Bilirsən, bizdə bir İtalyan xəstə yatırdı. Ondan öyrənmişəm. O vərəmdən öldü. Hey, qoça! Bir bərgə görüb. Niyə? Haa! Niyə görüb? Əvvəlcə qalq, sonra deyərəm niyə. Ha, ha! Yaxşı qalqdım. Ondan başladığım raundu sən mən bitirəcəm. Aman Allah, onun bu xüsusəri yoxdur. Zaman, şir kimi bir oğlansan, sən yerə bu həddin aşalıq. Siz bir bunun qollarına baxın. Şəhəri çəmpiyonu yox üçün yüksəklər. Mən küsüm. İstəyirsiniz sizə bir vaxtı dostum, hər kəsə oxuyayım. Lazım deyil, sonra oxuyarsan. Mən bilirəm, onun burnu sənin xoşuna gəlir. Qorxma. Mən onu əzişdirməyəcəm. Çıxar görüm köynəyini. Çıxar. Çıxar. Allah'a da istəyir. Çıxar. Çıxar. Niyə qızışdırırsınız onu? Sən deyəcəyəm. Allah'a qaçma. Başa düşərdə. Döy ilmət məqədərdə. Dörfüç bir şeydir. Boş şafir bu. Sağdan vuruşu olur. Sağını görür. Nənə babası. Ben görürəm. Siz hamınızın onun tərəfində qorxdur. İki beni aldın. Al canlı şartını. Ama hansınız daha çok? Napolyon mu deyin? Ya Franklin deyin? Kadınlar iki kilomlar. Bazıları gözü yaşlı inek kimi seviyor. Bazıları da dişi. Kokular. Hakimin kızı məni dişi qaplanın sevdiyi kimi mi sevirdi? Bilmirəm. Hətta indi də anlaya bilmirəm. Sahillərdən ayrılan balıq qaynaqları var. Onların baş ucundan sayrışan ulduzların, durğun sular içində yanan işıqları var. Pul pul parıldayarkən ayın altında dəniz, arxamdan səsi gəldi üfqə baxan gəncliyin. Bu ilk bahar gecəsi. Yalnız mən kimsəsiz. Kimsəsiz bu matəmin xatirə fəryadıyam. Bir ah belə çəkmədən can verən igidlərin yollarını gözləyən ellərin övladıyam. İndi ta uzaqlara şərqə dönürkən üzüm anladım ki, zavallı yurdumun acısını duymayan bu diyarda bir yetimim mən özüm. Qəybət. Gör dünyada nə qədər bədbəxt adamlar. Görəsən dünya niyə belə qurulub? Bir qıvrım tüklü it satın aldım.
bir akşam üstü. Gelin, ben ite, ben ite, en üstte durmamı öğretirdim. Diyan. Niye beni ters diyelim sana? Niye beni üzülsün? Buraya ara gelirsin. Niye beni üzülsün? En üstte dur, dur görün. Dur görün bak, evvelce. Evvelce ellerimi bak beni kaldırasın. Oy, bana bak. Bilirim, bilirim. Sen dört ayaklısın. Ben iki. Ben şu belediye alma berbahtan sattı, bilirim. Buraya gel. Yavaş, bak. İndi ben de senin kimi. Gör, hadi. Bana bulamazsın. İndi ben de senin kimi. Dört ayaklı yap, gördün. İki defalarda her cür köpe yok. Bak, beni belediye dört ayaklısın. Böylece ellerini kaldırıp durmuşum. Yaşı buraya gel. Bak, koy ben pencerem. Bak, ben üç ekimi sayacağım. Sen üç tamamda ellerini kaldırırsın. Bak, bir, iki, üç. Ben senden güçlüyüm. Ya bak, ne diyorum? Yaksı budur, fırsatı elden kaçırma. Fırsatı elden kaçırdın. İşim bitti. Sen de dolulanlar fırsatı elden kaçırmışsaydı. İt dolulmuşsun. İt dolulmayabilirdin. Daha neyin yasını dolulmuşsan da. Yaksı dur görün. Dur görün, bana sertleştirme, dur. Abi dur. Ne? Ne olur. Abi zibine bir yığın pul vermişim. Dediler terbiyelidir, yasını bir dediğini iki elemi. Ama benim sözüme bakmadın, benim sözüme. Senin ha, senin sözüne bakmayacağım da. Neye gülüyorsun? Bir sisfetme bak. Gör neye okşuyorsan, it senin kimlerine kulak asmaz. Sisfetimi de yersin. Gözleri, it yiyesini gözlerinin iyinden de tanıyın. İtler ne yaralımın gözünü iyiliyiler. Elbette sizim, elbette. Bırak onun ipini. Kaçar. Kaçmaz bırak. Gözlerin değil, sesin de iyi var. Napolyon mu deyip, ya Franklin mi deyip, yakışı yakında deyip. Bırak onun ipini. İt tohumu, it. Git, senden adam olmasın. Git. Gel. Onu sana bağıştırayım, gök. Neyi yiyeceğim onu? O senin sözüne bakar da. Ona göre ki ben emretmeye bacarırım, öyle mi? Herkes emretmeyi bacarsaydı ne vardı ki? Yakışı onu demez. Ben niye emretmeyi bacarırım? Senin soyun başkadı. Sen emredenlerden yok, emir alanlardansa. Ben de emretmeyiz. Herkes emretmeyi bacarsaydı. Ben de emretmeyiz. Bakarsın indi ham, o attıkçının oğlu da, o küçük köpeği oğlu da. Tehcik bu itler yok ha, bütün itler benim kafamda şiş duracaklar, görersin. Ben de. Hele sen de. Emin sen. Niye demin? Nece? Ne nece? Başkaları da demin. Beni nece mecbur edeceksin? Seni? Ha, beni. Seni nece mecbur edeceksin? Ben nece mecbur edeceksin, nece? Görersin. Ben sana hiç mecbur edeceğim. Bırakın. Sen bunu hangi filmde görürsün? Bağışlasana onu, bağışla. Bağışla bunu. Dövülmeyden hoşum gelmez. Benden kabak seni. Dövmüştüler. Hoşum gelmedi. Ben de ona bir şille iliştirdim. Yok, ben onu demek istemirdim. Ben demek istedim ki, benden kabak seni öpmüştü lan. Yok. Hiç kez. Ne kadar sen hiç kez öpmüyor? O aptekçinin oğlu aramızda bir şey olmayıp ki. Sen beni niye öpmüşsün? Ha? Ben? Ha, sen. İcazı verersen. Ne mani için? Bir defa. Ola.
Sen bilirsen ki... Ha. Sen bilirsen ki ben senin derdinden... Deli divane. Ben seni... Neyi gözlemezdin? Benzin satanın kızından öğrenmiş ha? O kızla benim bir işim olupsa... Bak, en alçak adama. Sen bilmiyorsan ben seni ne kadar seviyorum. Ben her gece sen... Siz burada ne iniyorsunuz? Kalleyizde size öpüşme dersi öğrendim lan. Nene balası, sen de buradasın ha? Sen başının nəziz daşı mı? Sus! Gülüm! Geldim seni yarışa bari. Bizim oğlan arxayındı ki, o zəncini nakat edecek. Ama yok, ben öyle bir şey edeceğim. Zəncini əlcəyin içindeki kurmuşunla vurulması cehennem. Bizim oğlanın burnu çok yukarıdır. Gerek onun burnunu nəsin? Bəs sən ondan qorxmursan, ha? Mən sən deyirəm, o. Qal. Yerimiz birinci sıradadır. Şübhəsiz. Gördün? Gördün heç mən qulaq istedim. Qız deyil, qız deyil, atom da atom. Benzin satanın qızı. Vallahi istərdim xəstələnin. Bu kız mənə qulluq eləsin. Hardan bilə xanım kız? Çöldə gəzirdim. Çok güzel iş görürdünüz. Çöldə gəzmək və təmiz hava almaq. Bircə saat təmiz hava almaq düz ömrü deyil uzadır. Napoleon mu deyim? Ya Franklin mi deyim? Ya... Yaxşı yolunda deyim. Deyibdi də. Napoleon mu deyim? Ya Franklin. Nədir? Nə istəyirsən? Bax, bax, mən sənin üçün çiçək toplamışam, bax. Mən üçün? Mən üçün çiçək toplamışam. Hə, nə edirəm, qoymada yerim var. Mən üçün çiçək toplayım. Eybi yoxdur, eybi yoxdur. Qoxla, sonra istəsən atarsan, bax. Ey, mən çiçək iyini xoşlamıram, gül iyini xoşlamıram. Bax, gübrə iyini öyrəşmişəm, iyinə. Niyə yalan danışırsan? Sən çiçəkləri də, onların qoxusunu da çox sevirsən, hə? Mən nə demək istəyirdim, tez elə. Tez elə görün, nədir? Yadındadır. Nə? 2 ildən qabaq, biz çiçək toplayırdıq, yadındadır. Ancaq çoban yastığı və lalə toplamışdıq. 2 ildən qabaq, sən... 2 ildən qabaq, mən ən aciz, iradəsiz, əfəlim biriydim. Heç indi də o qədər fərqli deyiləm, elə əfəlim. Aa, niyə sən məhdan deyirsən? Bizim şəhərin oğruları içərisində hamısından ürəyə açıqsən sən, hə? Hey! Ürəyə açıq, ürəyə açıq! Bidim əndir etsən! Ürəyə açıq! Yaxşı! Demərəm. Mən sənə demək istəyirdim ki... Nə demək istəyirdim mən? Dünən general, motorsun şoförləri benzin alarkən deyirdilər ki... Nə? Onların toplu maşınlarına şoför lazımdır. Ne? Sen bunu dünen eşittin sen ha? Ha. Gel gel. Hemkarlar ittifakının başçısı atamın tanışıdır. İstersen ben ona danışırım. Hele danışacaksın. Dünen United Fruit kompanyasının Almanya hakkındaki bir işine kulak asırdım. Orada bir tane Sherman'la danışırdılar. Demek ki nağılda şahzadenin kardeşleri kuyuya salırlar. Hazreti Yusuf gibi. Kuyuda şahzadenin yanına 2 tane koç kaçır. Biri kara, biri al. Əməli qəti qərar qəbul etməlidir. Əgər o qara qoçun üzərinə minərsə, yerin 7-ci qatına gedib düşəcək. Əgər ağ qoça minərsə, quyudan çıxacaq, qardaşlarını öldürəcək, sevdiyi qızla qovuşacaq, vətasının bütün taxtacına sahib olacaq və hər kəs United Fruit kompaniyasının almış rəsini içsə, o ağ qoça minəcək. Bilirsən, mən sənin ağ qoça minməyini istəyirəm.
Qaç. Yaxşı. Onda, onda mən başçı ilə danışaram. Başçı ilə söhbət edirəm. Sən də, sən də. Atını dinən, atını dinən o da xahiş eləsin de, yaxşı. Sən sağ ol ki, bütün bunları mənə dedin. Bax, qoy o 10 tonlu maşını əlimə keçsin. O əcrafları kim olduğunu sübut edirəm. Yaxşı, tez əli, tez əli, tez əli, gel. Necə ola ki, əlcəyimin içində qurğuşun qoyalar, sən də onu görməyəsən? Gördün, səsimi çıxar. Nə səsimi çıxarmadın? Verdiyin suala bir bax. Nə dedin mi? Bax, bir dostum sənə bir yaxşılıq eləyə. Sən səsini çıxararsan, çıxararsan, yoxsa çıxarsan ringə, ağzını zava tutub bağırarsan ki, camaq, eşidin, dostum əlcəyimin içində qurğuşun qoyub ki, mən o zəngi köpəy oğluna kaot eləyim. Hə, çıxararsan səsini. Əlbəttə çıxarmazsan. Amma o bilirsən neynədir? Neynədir? Sən bir işə bax. Neynədir? Əvvəlcə qurğuşunu qoydu əlimin içinə, ondan sonra da başladı bağırmağa ki, onun əlcəyinin içini yoxlayın. Sən mənə də görmə. Hiç görmürüm də. Belə alçaklı, belə ətraflı görmüsün. Eşitli sən. Görmüm. Sadın Meşad yana. Mənimki, mənimki irəli gedir. Saat deyim də sənə. Saat 9'a. 9'a kalır. Ha? 9'a kalır. 10 dakika. Çok güzel. Bu saat gelir. Kim gelir? Biz de hakkı hesabı çürüderik. Aptekçinin oğlu. Hakimin kızının adından ona görüş vermişim. Kapay oğlu yamanca vurulup işiden kimi kaça kaça gelecek. Onda ben geldim de ben geldim. Dayan. Ara gelirsen. Sen. Sen benim elime köyden düşmüşsen. Bəs qızın xəbəri var? Hərdən! Bax, o, bu tərəfdən gələcək. O tərəfdən? Burada, məndə, məndə bax, burada dayanacaq. O, məni görməyəcək. Yaxşı. Başa düşdün? Başa düşdün. Gələn kimi əvvəlcə səni görəcək. Bildim. Sən onun başını qarışdırırsan söhbətə. Bildim. El eləyirsən ki, arxası mənə tərəf durur. Yaxşı. Mən ölə versən. Yoxdur. Anladın? Anladım. Anladım. Ben sorum necə olacaq? Sarasından senin işin yok. Sakın sen ben. Eğer dediklerimi eləməsən, bak senin bu maşının tekrarını deşik deşik eləyəcək. Eləm. Deşik deşik. Sonra da karnını yürüyəcək. Bağırsakların tökülecek çöp. Yaşın. Anladın? Anladım. Ben ele versen özünden küsur. Özünü itirmişsin. Başa düştüm. Başa düştüm. Arası mənə tərəf dayanacaq. Başa düşdüm. Nə görən var, nə bilən, nə eşidən. Eşitdin də sən. Eşitdim, eşitdim, eşitdim. Heç kəs məndən şübhələnməyəcək. Yaxşı, yaxşı. Bir görən, bir bilən. Var! Belə. Mən sənin canını nəcis daşımaqdan qurtaracağım. Başçının şoförü mənim adamımdır.
yaxşı. Mən ona deyirəm sənə gözəl bir iş. Fürsət günə istifadə elə. Elə. Yok yok yok. Dediklerimin hamısını eleyirsin. Yok. Özünü itirme. Yok. Başa düştü, başa düştü. Hele ki arkası böyle tarafta. Ha! Ne olur nene balası? Tekerlisin ha? Ne yok. Hiçbir. Esi akşamda yolun ortasında ne durdun sen? Öyle böyle durmuşum. Denize dolma mı sanki? Yok. Gözüne düştü mü sen? Hiç yere. Ben gecikmişler. Bir sesi şimdi tekeri patlayayım. Ben yaralanmışım. Ne? Aman Allah'ım. Bu saat hekim çağırır. Bu saat. Gel. Hiç sesi çağırman lazım değil. Çağırma. Dur bakalım. Aman Allah. Seni kim yaralıyor? Mirem. Tez ele bunu bir şeyle sarın. Cibimde eski var. Tez ele. Kan aktı gitti tez ele. Yavaş sarın. Sarın. Yakışın sarı da. Adını da tip adısı koyup. Bir tane yaran da sarı yedirmişsin. Birinci defadır kez adamı yarasın sarıyla. Baxmağa ben yüreğim gelmeli. Ay Allah. Yavaş. Bir hekime dur. Ay. Dur. Ya. Bura bak. Atanla danıştın. Bilsen. Bu saat seni heyecanlamak olmasın. Dur gidi hekime dur. Sadır bir şey demedi. Bundan çıkmadı. Bir başkasından çıkardı. Gördür, altında maşın avuç değilmiş. Sadır bir şey demedi sana. Bilirsen, biz onunla danışana kimi o başkası da tatlı. Biz geciktik, dur gidelim. Hekime. Gecikti? Hemşe ben geçkirem de, hemşe ben geçkirem, hemşe. Hemşe Allah onun belasını versin, hemşe geçkirem. Hemşe. İçinden dalaşır, sen de har oldu burnunu sokursan. Ben hiç yere burnumu sokmamışım. Burada senin ne işin var Üdüm? O ben gözlüyüm. Ben gözlüyüm. Görüşüm barda, meşede, şehir kenarında teyin edirler. Birinci defede ki sevgililerin böyle iyilenmiş gördü görüş teyin ettiklerini görürüm. Ben hiç kesinle görüş teyin edememiş ama sen niye ne diyorsun? Sen niye ne diyorsun? Antonun bu maşında bir iş var. Sen ağzını gör, iş var. Hayır, sizi götürebilmerem. İkimiz kabineye sıkışmak. Sıkışsak da benim hoşuma gelmez ki şoförün yanında iki kadın eğleşsin. Dur. Yavaş. Hayır. Yavaş dur, yavaş. Ben onu hiç görüştüm, ben hiç görüştüm. Görüştüm ha? Sen ne günahın varmışsın? Ben hiç görüştüm. Almamışsın he? Almamışım yok. Onda sana yakışı iş verdik. Ben sana yakışı iş verdim. Bırak! Kes sesini! Allah'ım! Görünürden de Hazreti İbrahim kimi günahlarımın bağışlanması için öz oğlumu Allah Teala'ya kurban veresi olacaktım, öyle mi? Hazreti İbrahim, oğlu İsmail'e Allah Teala'ya kurban vermek için gel buraya yürüm oğlum, gel. Yıkıl dizinin üstüne, şahı boğazına diriyende göğde meleğler peyda olur. Arkan ne o? Gülleni kim attı? Bilmiyorum. Seni kim yaraladı? Bilmiyorum. O gülleni kime atırdı? O kimin günahlığını görmeyi bile. Niye bunu sıkıştırırsa? O gördü. Kimiydi? Vay. Bizim yazık şoförü yaralıyorlar. Ha? Çaldın. Bilemedim ha? Bilemedim. Seni yaralayayım lan. Yok. Vay. Sana da ateş açtılar. Ha? Şarap aç.
Bizim bu dinç şehircimizde banditler bile baş götürüp geçseler, inanmıyorum ki sizi bir de hacim seçeler. Kes sesini! Hayasızlık eyleme! Ben? O bedbehte güyle atan sensen! Ben atmış olsaydım, bunlardan biri müddet beni görmüş olardı. Sen! Sen beni gördün? Yok, ben hiç kesi görmemişim. Görmeyip canım hacım. Sen atmışsın. Görmemişim. Sıfırtın var, he? Yoktu. O senin ringdeki fırıldaklarının üstünü açıp, sen de onu vırmısaldın. Bes, elceğin içine kurguşun koyan kim idi? O da ben edeyim, düzdü. Benim şahidim sıfırtım yoktu canım hacım ama cinayet tercihi olmadığından bile değiller, yok. Canım hacım. Cavan oğlan, indi de vekillikle meşgul olmak istiyorsan. Yok. Benim bir o kadar da savadım yoktu. Ben hiç kardeşim bitirmemişim. Yok canım. Elceğin içine kurmuşunu koyan özün sen. Özü de başlamışsan. O yalan değil. Ne yalan değil. Özüm bize rahmi eylem. Özüm bize rahmi eylem. Sağ ol. Canım hakim. Sala. Bülent'i kim attı? Demir. Bilir. Ancak Demir. Belki siz onu polis şöbesine parasız ha? Evvelce onu lümlüt soyundurun. Sonra elektrik ceryanını tepesinden tırnağına kadar verin gitsin. O İtalyan'ın başına açtığınız oyunu onun da başına açın. Deyim Cenab-ı Hacım. Danışın, söyleyeyim. Danış, kulak asarın. Evvelce onu lümlüt soyundurdunuz. Sonra masaya bağladınız, yatmağa da koymadınız. Sonra 5000'lik elektrik lampasını başından aşağı verdiniz. Ondan sonra da düştü. Dalıhanı... Bütün bunları bunun için yenemeliyim. Benim ateş açtığımı ona dizme için. Değmez cavan oğlan. Elektrik ceryanından istifade eylemeyine değmez. Bu fiyabırsızlıktan sonra abi okusulukla çörek bulu kazanabilmeyeceksen. Yakışsı budur bize gel. Ya polise girersen ya da Topal'ın bandasına yazılarsan. Çünkü bunlar Topal'ın çoktanın dostu. Yalandı. Yalandı bas bu nedir? Benim ondan hiçbir alakam yoktu. Demek böyle cavan oğlanlar. Ben sizin yerinizde olsam bu düşmanı bir yolluk bir kenara atarım. Yok işte şayet bir de didişmeli olsa onu özünüze başka yer aktarın. Çünkü bizim işimiz başımızdan aşır. Ahı siz nece diyenler. Eyni sürünün kuzuları siz. Eyni çoban sizin hamınızı koruyor. Şahatsın sen. Kimden? Demek hiç kestin şikayetçi değilsin. Yok, hiç kestim, hiç kestim. Şükür sana ya. Şükür sana. Biz uçurumun kenarındaydık. Yapşı. Biz ara gedin. Gözen sen Cenab Hakim. Siz buyurabilirsiniz. Gerek. Sağlıkla kalın. Ben her şeyi unuttum. Ben kuzulup bir çobanın çobanı altında otlamaya razıyım. Sen! Sen beni başa düştün be! Ben kuzu olmana razıyım. Gel gönü. Salamat kalın. Salamat kalın. Aha! Sana iş tap. İş? Kızımın hayşiyle. Teşekkür et de. Teşekkür ederim. Teşekkür ederim. Mene yok. Kızıma. Teşekkür ederim. Şaban oğlan. Demek böyle, ben seni her bir teyyareçilik mektebine gönderirim.
Yaxşı sürücüsən, sabahlı oğlansan. Çox sağ olasın. Səndən yaxşı hər bir təyyarəçi olar. Sağ Yalaçıqdır. Başlıca məqsəd isə fürsəti əldən bıraxmamaqdır. Yox, yox, arxayın olun, fürsəti əldən bıraxmaram. Necə deyirsiniz, elə deyirəm, arxayın olun. Arxayın olun. Nəcis daşıyandan, nənə balasından hərbi pilot. Yalan oğlan, istəsəz, mən sizin içində bir iş təşkil eləyə bilərəm. Lazım gəlsə, mən özüm-özümə iş tapa bilərəm. Sizə zəhmət çəkməyin. Görünür, uşaq vaxtı onun qulağına az vurmuşsuz. Mənim oğlum, mənim günahlarımdır. Bizim uşaqlarımız bizim günahlarımızdır. Elə sizinki də, mənimki də, necə deyərlər o, cənab bələdiyə rəisininki də, elə hamısı. Bələdiyə rəisinin övladı yoxdur ki. Qızım, buyur gedək. Belə görürəm ki, sənin bu qızdan xoşun gəlir. Allah, necə deyərlər, bu avaraçılığınla, özünü belə aparmağınla çətin ağlım kəsir ki, hakim qızını sənə... Mən hakimlə yox, onun qızı ilə evlənəcəm. Əminmə yox. Bəlkə də sən haqlısa... Bəlkə də sən haqlısan. Mən hərbi təyyarı sürəcəm. Xoşbəxtlik quşu, necə deyənlər, qondu sənin başına. Allahına şükür elə. Allahına şükür elə. Mən ağ qoşa mindim. Mən ağ qoşa atıldım. Necə? Sən mənə qoş deyirsən? Sən məni təhqir edirsən? Hey! Mən heç kəsi təhqir eləmirəm. Mən deyirəm ki, mən ağ qoşa mindim. Dəlisə dolmamısan ki? Bura bax. Bu axşam bara gelməyəcəksən, eşitdin? Necə? Mən sənə xəbərdarlıq edirəm. Bax, əgər sən bu axşam bara getsən, orada qızla görüşsən, mən sənə dedim. Özüm elə deyil, özüm. Küçük kimi qabağımda əl üstə duran sən, mənə! Mən sən sənə! Mən sənə! Rəfər bey! Durun qolumu! Rəfər bey! Durun! Rəfər bey! Bir də fürsət əldən qaçırsam, alçalarım! Sənə dedilər ki, bırax onun əlini! Sən də laf. Bundan da bir çöz gözüm var imiş. İndi gördün necə qüvvətlisən. Belə qüvvətli olduğumu heç özüm də bilmirdim. Bəs, yaraşıqlı olduğunu da bilmirdim. Bax, bunu da indi bildim. Arı koymuşam, arı koymuşam biz. Ya buradadır, buradadır. Buradadır. Ben ağ koşa mindim. Mindim. Ben artık özümü ağ koşa minmiş bilirdim. Halbuki mən bir köpəyə bənziyirdim. Cırtdan boyuna, buxununa baxmayaraq, cəsarət eləyib mənim kimi iri, qüvvətli bir adama hücum eləməyə cəsarət edən bir köpəyə. Elə bilirdim ki, yaxamı bu əclafların əlindən qurtarmışam. Elə güman eləyirdim ki, artıq xaltam yoxdur.
Nədə xaltam yoxdur? Elə güman eləyirdim ki, artıq xaltam yoxdur. Bəlkə bunun yarısına çatdınız? Hə, 6-7 səhifə qalır. Saat neçədir? Saat 8-ə 20 dəqiqə qalır. O nə üçün saati soruşur? Əgər 8-ə çox qalıbsa, məktubu oxuyub qurtarın. Əgər bir neçə dəqiqə qalıbsa... Onun da diz üstə çökür. Dua edin. Dua zamanı ölmək xoşbəxtlikdir. Nələr yazır? Xoşbəxtlikdir. Dua zamanı ölmək. Yox, ölmək ölməkdir. Ya dualı, ya duasız. Sakin. Siz bir yolcu olmaq istərdiniz. Nə? Bir yolcu, bir yolcu. O nə dedi? Əzizim, sənin aparatın xarab olur. Hə? Bilirsiniz, o çox pis eşidir. Bu qulaq aparatı xarab oldu ya. İstəyirsən yanında topaq, heç nə eşitmir. Siz nə barədə danışırsınız? Əzizim, aparatın xarab olur. Hə, hə, onda zəhmət olmasa bir do de. Siz Allah bağışlayın. Biraz hüngürden buzu. Biraz da hüngürden. Menası yok. Eşitmirem. Harap olumdur. Özünü yorma. Tezesini alar. He he he. Hiçbir şey eşitmirem. Hiçbir şey. Əslində qalan da elə belə yaxşıdır. Siz ki, mənə eşidirsiniz, hə? Kifayətdir. Hə? Mənim ağlıma bir ideya gəlir. Dünən gecə, mən həməşə yataqda olanda ağlıma cürbəcür fikirlər gəlir. Səhərəcəm məni yatmağa qoymur. Amma səhər açılanda çoxsu yadımdan çıxır. Hə? Amma biri yadımda qalıb. Siz milyonçu olmaq istərdiniz. Kim istəməz milyonçu olsun? Hə? Siz dediniz, kim olmaq istəməz? Hə. Yox, mən eşitməmişəm. Hətta sizin o dodaqlarınızın hərəkətindən də başa düşməmişəm. Mən dodağın hərəkəti ilə söz başa düşməyi tərbiyəsiz hesab edirəm. Sizin qafanızda nə cavab verə biləcəyinizi bildiyindən mənə elə gəlir ki, sizin dediyinizi eşitdim. Hə, mən nə deyirdim? İdeya. Hə, ideya məndən. Onu həyata keçirmək sizdən. Razısan? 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 Gülüm, gülüm. Deməli, razıdır. Kulaq at. Bəli. Bir qız tapmaq lazımdır. Hə. Biraz gözəl, biraz axmaq, biraz yoxsul başa düşürsən? O qədər də yox. Mən daha səbir edə bilmirəm. Mən siz oxuma, oxuma. Səbir edə bilmirəm. Oxuma. O nədir? Bizim balaca xanım gəncərinə deyir ki, daha səbr edə bilmirəm. Bilirsiniz, bilirsiniz, biz çox qəribə bir məktub almışıq. Ona görə də hələ oxuyub qutara bilməmişik. Bək maraqlanırıq. Nə olur? Məktub. Dəftər. Siz Allah bağışlayın. İndi yerləşəcəksiniz ki, niyə mən oyunam üçün dinən danışıram. Əyləşin, əyləşin. İstəmirəm. İstəmirəm ona kar olduğunu hiss et. Siz mənə qulaq asırsınız. Asıram. Hə, hə, hə. Deməli, həmin o gözəl. Hə. Yoxsul, axmaq qıza deyirsəm. Sən ərə getmək, həm də varlanmaq istəyirsən mi? O sizə cavab verir. O sizə nə cavab verir? Hə, hə. Kim istəməz ki, həm varlansın, həm də ki, hərək et. Hə, hə, həmin o gözələr, axmaq, varlıqız, o dəqiqəsin boynuna atarım, başa gələm, üz gözünüzdən öpməyə. Ancaq siz yerə qısqanmayasın, siz onunla al, topmuş əllər gözünüzdən arıb deyirsən, kuzum, biz sənin adından qəzetdə, radioda, televizorda elan veririk. Mən gözəl, yox, mən çox gözəl, çox varlı. Atanasını itirmiş yetim bir qıza. Hə, yadıma düşdük. Biz həm də yetim olmalıdır. Başa düşürsən? Dəymə, dəymə, dəymə. Bilirsiniz, bizim bu saat aldığımız məktub o
O məktub. Dedim, ona məktub al. Məktub. Deyəndə, iki yıl xətli bir eylər yazırsan. Orada yazırsan, mən çox gözəl, varlı, atalasını itirmiş yetim bir qızam. Mənə evlənmək istəyənlər, iki ədəd, 6-9 ölçüdə foto çəkib, bir səhifə tərcümə hal göndərməlidirlər. Cavab məktubu almaq istəyənlər, zərfin içərisində bir əlavə marka qoymalıdır. Başa düşürsən? O qədər də yox. Yenə qışqırırsan. Var, var, var. O başa düşür. O başa düşür. O gözlərindən görmə başa düşür. O başa düşür. O başa düşür. Mən onun gözlərindən görmə başa düşür. O söz başa düşür oğlandı. Həmçin belədir gəl. Bak bu aparatı xarab oldu ya. Öz qanını da qara alırsan, özgələrinə də əzab verirsən. Lənətə gəlsin bu texnika. Bundan heç bir başa düşə bilmirəm ben. Bilirsiniz. Biz onunla evlənəndə qoyla bu cür kar edin. Sonra unudulmaz eşk günlərimiz başladı. Sözlə deyə bilmədiklərimizi əllərimizin işarəsi ilə bir-birimizə başa salırdı. Biz uzun müddət susur, bir-birimizə baxır, sonra uzun uzadı, öpüşürdük və başlayırdık məhəbbətimizdən yazmağa. Yadıma düşdü, yadıma düşdü, yadıma düşdü, bura gəl, biz milyonlar ulaşıyoruz, həmin o varlı qızı, 5 milyon məktub gələcək. Mənə bax, hara görürsən, 5 milyon da marka, deməli onlardan yalnız birinə cavab veriləcək, bir marka sərf olunacaq. Gerdə qalan 4 milyon 999 999 marka pula çevriləcək, hasıl olan pulu iki hissəyə böləcək, bir hissəsi qıza çatacaq, o bir hissəsi ikimiz böləcək. Deməli qız da razı qalacaq, gezdə də, sən də, mən də, razısaq, başa düşsə razısaq. Əsisi, axı bu dənə duzluqdur. Dədim, işte dənə duzluqdur bu. Dil dələ duzluqdur, mən dələ duzluq edirəm. Hə, bu, lan, mən bu ideyə gəliyorum. Mənim başqa bir ideyəm də var. Başqa lazım deyil. Siz Allah bağışlayın, bilirsiniz, nə qəzət oxuyur, nə kinoya, teatra gedir, nə də ki televizora baxır. Zəhrim var, əl alsın, bu aparatımızı baxın, mən söhbətdə iştirak edə bilmirəm. Daha səbr edə bilmirəm, səbr edə bilmirəm, oxu görə nə yazır. Yağış səbəliyi, yağış deyil bu, təsəlli yağmaqda sanki göylərdə, Tanrının qəlblərə baxdığı yerdən yağış səbəliyi, gecələr səhri, ey gecə, qəlbimə yaxındır səsi, gecə bu göz yaşı. Aman kəsməsin, möhtacım, möhtacım sərinləməyə, sinəmi açaraq, oh ay deməyə. Göylərə dikələn alnıma bir-bir, elə bir sancılır, soyuq iğnələr, yağış səpəliyi, yağış deyil bu. Qəlbə kədər yağır sanki göylərdə. Qəlbə kədər yağır sanki göylərdə. Təyyarəçilik məktəbini bitirməyimə bir il qalırdı. Bu mənim şəhərə yay tətilinə 5-ci gəlişim idi. Həmişəki kimi qatardan düşüb, düz hakimin evinə yollandı.
Sen burada neyin misin? Abi! Aman Allah! Hasta kim bu? Hasta hacımdan kaldı. Ne oldu? Onunki Karçay'dır. Karçay'dır? Sevgili sana üst mektuplarında yazmıyor. Niye hastalığını yapamıyorsun? O öz istemir. Deyir ki, ben öz evimde ölmek istiyorum. Hayır, bırak kadın. Ben hakim ne diyeyim? Bugün sabah seçkini de. O ne olsun seçkini? Onun başı seçkilere karşı. O istiyor ki onu yeniden hakim seçsinler. Bura bak. Seni hastalığından gönder be. Ha? Yok. Ben özüm fahiş edip gelmişim. Niye? Fikirleştim ki, he, seni sevdiğin kıza yardım etsem, sana yardım etmiş kim olurum? Çok sağ ol. Ben sizin nişanlandığınızı bilirim. O özü bana her şeyi dönüşür. Yaxşı, sen necesin, ne edirsin ha? Bak bakalım Allah'a. Geçen defa Arkanca gezende gördüm. Bakkalın oğlanı. Yaxşı, ne bak çağırırsın beni toyuna? Ha? Ne bak gelmiştir hakelim senin toyunda? Ne oldu? Ne oldu sen? Ben hiç vaktere gitmeyeceğim. Neye göre? İnatçıl, inek gibi seven bir kabildenem. Öyle bir inek ki, ömründe yalnız birce defa sevebilir. Yaxşı, ben gelenden sonra teze ne vardı ya? Abdekçi öldü. Ne danışırsan? İndi onun abdekli bakışçı alır. Ne olup abdekçi olmak istiyor? İndi orapa, hem de ki seçki kabağı mentegedi. Seçkilerde de ki, demokratik partiyanın abdekçi oğlu təmsil edir. Yox, buna bak, bəs bu fırıldağda bokçunun vəzifəsinə də ibarət. Nə bilim, o deyil onlardandı. Her şey aydın. Aydın. Buna bak. Bizim balaca hanım evdədir. Hı? Ya bilirsen, beni pis başa düşmüyor. Sadece var onları anlandırım, ona göre. Nerede? Sen bilmek istiyorsan ki o kiminle gelsinir? Yok. Belki bilmek istiyorsan, öz mektuplarında senden neyse gizledir. Bilirsen, siz kadın tayfası malumdu da. Buna bak. Ben istiyorum ki... Nədir? Sən istəyirsən, məsələ xəbərçiliyəm mən? Yox, əksinə. Mən istəyirəm, sən məni kömək eləyəsən. Necə? Deyirəm, bəlkə o məndən bir şey gizlədir. Ha? Bəlkə demək istəyirsən ki, o səndən soruyub? Yox, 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 yox. Məni sevdiyinə əminəm, amma... Tayında burada nə var ki? Yaxşı. Sen narahat olma, ben gidip kız seni yağlayayım. Buraya bak Diyan, hakim evdedir. Ha, evdedir. Dokuzcu da, komisyonçu da onun yanındadır. Diyan, gel, gel, gel. Buraya gel, gel. Bu akşam ne edeceğim? Ne? Diyelim belki üçlüğünde kinoya gider. Yadındadır. Giderdi kinoya. Hakimin kızı değildi ki. Ne diyor? Şoförün yanında. İki kadının eyleşmesi benim hoşuma gelmiş. Hiç, benim de hoşuma gelmiş. Hoşuna gelmiş. Ooo! Abi! Abi!
bəs niyə xəbər verməmsən? Nə olur? Bəyəm belə gəlmək pisdir? Yox, əgər mən biz... Biz bilsəydi səni qarşılardıq. Əlbəttə, şəhərimizin fəxrini, gələcək hava qüvvələrinin qəhrəmanını Gülçisəylə qarşılardıq. Bura bax, mən gedirəm hakimin yanına, sonra da... Sonra nə? Sonra da biz gedəcəyik rəqsə. Demək siz rəqsə də gedəcəksiniz? Mən bilmirdim ki, sən gələcəksən. Sən bir dəfə də olsun bu əclaf haqqında mənə yazmamısın. Gəl, məni öp. Bəs darıxmamsan, düz yarım ildir ki, görüşməmişim. Yarım il. 20 gün. Mən ayrılığımızı günlərlə saymışam. Sən başa düşürsən bunu, he? Bəs ha? Niyə məni öpmürsən? Sən ananın xəstəliyi barəsində də yazmamsan. Harada mı? Hə, demək görüşmüsünüz, qız deyilə, qanatsız mələk. Bravo. Niyə mənə yazmamsan ki, anan xəstədir? Niyə də yazaydım? Hə? Hələ abdestçinin oğlunun Seçkabal kampanyanın başında durması barəsində də yazmamsan. Atamın ələsinə öz namizədliyini irəli sürmək istəyirdi. Sən hələ abdestçinin ölümü barəsində də yazmamsan. Sən onu dirildəcəkdin. Hər məktubdə mən sənə ən mühüm məsələdə sənə olan məhəbbətimdən yazmışam. Yaxşı, nə olar? Mən sənin atamla danışarım. Biz heç kəsdən heç bir şey gizlətmirik. Ancaq mən belə hesab edirəm ki, sənə və mənə aid olan bir işin, başqalarının, o cümlədən mənim ata və anamın bilməsin heç bir mənası yoxdur. Bəs, benzin satanın qızına ki demirsən? Ana! Ay, ana! Mən istərdim ki, bu səsələ vəfə, acı olma da, ürək patlamasından öləymişim. Mən gedim oraya. Sən getmə. O istəməz ki, sən onu necə əzab çəkdiyini görəsən. Yaxşı, ağlama bəs. Abi! Məktəbi bitirdin? Yox, hələ bir ilim yox. Bir ildən sonra baş çavuşsan, ha? Yox, yeni nə olacaq? Cənablar, bəlkə biz də xəstəxanaya gedək. Bəyəm sən həkimsən, hə? Yazıq xəstə çox əzab çəkir. O da xəstələnməyə vaxt aldı. Bax, uçmağa başlamışsan, ha? Başlamışam. Gündə neçə saat uçursan? Sən anam! Sirdiyi? Yox! Eğer dalaşmağa döhanı axtarırsansa, elə bilir ki, daha adam olubdu. Bilmirəm, Napoleon deyib, ya Frank. Əsgər mankör olmasın gərək. Nankörlük nəyindir əskərə? Heç kişiyə qadra da yaraşmaz. Bax, səni kim adam elədi? Hakim. Bəs onu kim adam eləyəcək? Biz? Əgər biz bir qutudan başqa bir qutuya qaçmasaq, deyin görüm, onu kim seçər? Heç kim. Bir də ki, bu yaxınlarına, deyim, demin. De. Hakimin gələcək kürəkəni. Azizim, o kız deyil, şirdir, şir. Buyur səni yiyər, istər sabah bir başqasını. Sonra da məni. Sən qorxma. Sənin həyatın təhlükəsizdir. Mən vəhşi heyvanı qəfəsdə saxlamağı bacarlar. Amma bax səni toyuma çağıraram. Qaynatam sənin o reisindən icazə alar, sən də gələrsən. Morfi vurdular, yuxuya getdi. Cənab hakim. Hə?
O, siz gelmişsiniz. Hoş gelmişsiniz. Canım bak, ben size dinle Spiritus. Geç. Belki onu kestefane yapar mı lazım? Elədir. Ancaq bilirsən ki, bu xəstəxanaya getmək istəmir. İstədiyə istəmədi. Bir də ki, şəhərdə şairlər gəzir ki, hakim arvadını xəstəxanaya qoymaq istəmir. Ona görə qoymaq istəmir ki, orada xəstəyə pis baxırlar, eləmi? Yalandır, yalan! Yalan ya doğru. Məsələ onda deyil. Xəstəyə orada pul bıraxan kimdir? Tünç bu şayələr gedib hamısı onun qulağına çatsa... Yaxşı düşməz. Burada ki, kızınızın iki pazar kilsiyə getmədi. Qarşı tərəf televizorda göstərdi. Bu da bizə böyük bir zərb oldu. Oldu olmadı. Əlbəttə, biz də onları radyoda. Burası elədir. Ama cənab, siz bunu başa düşün ki... Cənabınız! Cənab hakim, kızınız mütləq kilsiyə getmədi. Kızı kilsiyə getməyən bir hakimi heç kim... Kızım! Kızım! Kızım, anan yuxdayken onu mütləq xəstəxanaya aparmaq lazımdır. Ne üçün? Hakim arvadı öləcəksə, gərək xəstəxanada ölsün. Bir də ki, gülüm bilirsən, şəhərin adamları, onların xəstəxanasına ehtibar etməyən bir adamı hakim seçməzlər. Seçməzlər? Yox, sən mənə de görüm, seçərlər ya, yox. Əlbəttə seçməzlər. Anam harada öləcəyini öncə seçməlidir. Onu rahat bıraxın. Kızım, axı sən məni başa düşməlisən. Axı mən vəhşi deyiləm. Anam mütləq xəstəxanaya getməlidir. Ata! Azını tutma. Yum ağzını. Səni hakim seçəcəklər ya seçməyəcəklər. Bu sənin öz şəxsi işindir. Ancaq anam harada öləcəyini öncə seçməlidir. Cənablar, ölən onsuz da ölüb gedəcək. O qalan olara pisliyə eləməsin gərək. Anamı zorla xəstəxanaya aparmayacaqsın. Nasib olsa aparacaqız. Bu anam vacibdir. Hə? Qanunları pozmaq olmaz. Hatta. Yaxşı. Siz gedin otağınıza. Məqaləni başa çatdırın. Mən özüm ondan danışaram. Nə danışacaqsın? Evet. Bura bak, benim ona deyiləsi bir iki sözüm var. Yaxşı, ne sözüm varsa de, sonra bizi tək bırak. Görürüm, iradənizə sahib olmaq sizə yaxşı öyrədiblər. Bu axmağa demişsən ki, mən sənə ərə gedirəm. Komisyon... Kələbəlkə toyumuza da dəvət edirəm. Azıqın tutmasın. Gedərəm. Yaxşı, yaxşı, ağlama, ağlama da. Bəs niyə bu yalanı mənə dedilər? O qədər də yalandı. Nə? Axmaq elə bilirdi ki, mən ona gedəcəyəm. Niyə görə? Atam axır baxlar. Axı biz səninlə söz danışmışdın. O elə bilirdi ki, mən onu rədd edə bilmərəm. Niyə? Mənə nişanlı olduğunu unutmuşdun. Mən unutmamışdım. Ancaq o bunu bilmirdi. Yaxşı, yaxşı. Qulaq as gör nədir. Ağlın, ağlın mıdır? Qulaq as gör nədir. Sabahları evlənərik, yaxşı? Axı biz qərara gəldik ki, sən loçuluq məktəbini bitirdikdən sonra... Elə şey yoxdur. Sabah evləndir. Nə mənası? Madam ki, sən mənə inanmırsan. Evlənsəydi, mən səni aldatmaq istəsəm, aldadaram. Cənab hakim! Buraya, buraya! Cənab hakim! Baba! Oğlum! Nə baxırsan? Cənab hakim! Biz sizin qızınızla nişanlanmışıq. Hə? Nə? Sən? Bəli. Mənim qızım var. Bəli, bəli, sabah da evləndirik. Sabah evlənməyəcək. Evlənəcək. Bəs sən deyirdin mən ona. Dəmir təfəsdə saxmayacaq. Hə? Nə oldu? Bilmirəm, Napolyon mu deyir? Ya, Franklin mi? Atın bu avaranı bayraşdı. Kim yaxın gəlsin vuracaq? Dayan! Dayan! Dayan!
Taşı görün bu məktəbdə nələr öyrənir. Mən anamın yanında qalıram. Mən olmasam onu zorla xəstəxanaya apararlar. Yaxşı get. Sən get. Mən hər şeyi, ən mühüm məsələni sən get. Elə mən də yazaram. Yəqin ki, sən mənə inanırsan. Allah hamımızın bəlasını versin. Axı hakim yenidən seçiləcəkdi. Ola bilər. O səni adam elədi. Mənə kömək elədiyini inkar eləmir. Sən onsuz da kömək edəyimsən. Amma mən sənə xəbərdarlıq edirəm. Özümə güvənməyəmi deyirsən? Əgər özünə güvəni yoxdursa çıx get burdan. Bir də bunu görmə. Canan komiser, mən deyiləmədim. Deyiləmədim. Bak bu qələrimizə mənsub olanlara cənab abi. Bizim hörmətimiz var. Gedirəm. Ancaq mən sənə onu demək istəyirəm ki, o qız sən düşündüyün qədər də deyil. Hı? Al bax. Görürsən, Vahdettinin oğlunu necə qucaqlaşıblar. Sən hələ o birisinə bax. Görürsən, o qızı ilə necə dadaq-dadağa düşür. Əl çəkmiş ortada. Yalandır. Uydurma. Yalan ola bilməz. Mənə ver şəkər. Ya. Mənə ver. Ya. Cənablar. Bilmirəm lafa yol deyib ya Franklin deyib. Cənab komissarın huzuruna gələndə onu güləriz. Yanındakı adamı acıqlı görsən, bir, iki, on dəqiqədən sonra cənab komissar həmən acıqlı adamı həbs eləyəcək. Nə bax, mənə həbs eləməyə heç kəsin ixtiyarı yox. Cənab komissar, bu kağızlara diqqətlə baxın. Mən gözdən keçirtmişəm. Mən də baxmışam. Hətta raport da yazmışam. Göndərmişsən raportu? Yox, sabah göndərəcəm. Bura bax. Üç casusluqda şübhələnən adama oxşamır. Sən necə bilirsən? Dəlillər güclüdür. Sənin şəkillərini görmüşsən, hə? Mən? Hə, sən? Hansı şəkillər? Hı. Nə şəkillər? Hakimin qızı ilə necə öpüşdüyü yüzlər danışır. Nə gülürsən? Nə gülürsən? Bəs deyim, ağlayam. Bu sənətlər doğrudan da bəzi adamları maraqlandıra bilər. Cənab komissar, bu sizin işinizdir. Mən gətirdim. Kimə istəsəniz onu da göndərə bilərsiniz. Yaxşı. Mən də sabah raportları göndərəcəm. Saxla görüm. Sən bu yeri tanıyırsan. Hansı yer? Bu bizim aerodromdur. Sizi aerodromun planı kitap mağazalarında satılır. Ha? Satılır. Yaxşı. Onda bəs bunlar nədir? Bu bizim kursantların siyahısıdır. Bu siz alın. Sənin çamadanınla. Mənim çamadanımla? Kim tap? Bakışçı ilə mən. Bunları kimin üçün çamadana qoyduğunu sən başqa yerdə izahlayarsan. Siz nə danışırsınız? Siz nə danışırsınız? Siz onu mənim çamadanımdan tapa bilməzsiniz. Bir də bura baxın, siz nə vaxt onu mənim çamadanımı açmışsınız, hə? Lanı. Geç, geç! Bəlkə sənin çamadanından tapılmayım. Bəlkə də tapılmayım. Bəlkə sən casussun. Bəlkə də casus deyilsən. Amma indi cənab komissar səni həbs eləyəcək, cənab boksçu da lazım yerə raport göndərəcək. Səni yaxşıca sorğu sual eləyəcəklər. Ya təmizə çıxarsan, ya da çıxmazsan. Bir də ki, casusluqda şübhələnən adam hərbi pilot işləyə bilərmi? Bilməzmi? Bu hələ bəlli deyil. Sən yenə körladın. Özü də soyub, buyruğuna çatan bir anda. Yaxşı, mən nə eləməliyəm? Buradan bir dəfəli çıxıb gedirsən öz aerodromla. Heç kəsə demək ki, plan yazmışam. Torlarına çağırsalar belə, gəlmirsən. Çamadanından da heç kəs, heç nə tapmamış olmuş. Anladın? Hə? Ya həbsxana, ya da
Ömrü boyunca əzizləşəcəksən. Ya da təyyarəçi olacaqsan. Hər halda üçündən birini seç. Seç! Bax belə. Buyur. Düz aerodroma. Bir də səni burada görmüyüm. Səhifə qalı. Saat 8. Nə olsun? Saat 8 tamamda hər şey bitmiş olacaq. Nə saat 8? Axı nə bitmiş olacaq? Bilmirəm, bu yarım səhifəni də oxuyub qutarsaydı. Elə axırıncı belə qoxu. Qutarsın, getsin də. O uşağa qaldı. Başa düşməli. Başa düşməli nə var ki, hakimin qızı ana olmalıdır. Ah, həkimlər, ona deyiblər. Bağışla, əzizim, bağışla, qulaq az. Az qaldım dəli olan, bilmirdim neyniyim. Mən həkimlərə inanmırdım. Heç sürə inana bilmirdim ki, sağlam, idmançı bir qadın ana ola bilməsin. Uşağın tələf olmasına razı olmadım, onu dilə tutdum, uşaq qaldı. Biz evləndik. Pilotluq diplomu aldığım həftənin axırında benzin satanın qızından məktub gəldi ki, arvadın xəstədir, durma, gəl. Bilmədiyinə görə əzab çəkməyəcəksən.
hamısı mənim ucbatımdan oldu. Mənim ucbatımdan oldu hamısı. Sən nə dedin? Mən günahkarım. Yox, müqəssir. Müqəssir sən deyirsən. Yox. Uşaq. Uşaq başqasındandır. Uşağın atası sən deyilsən. Sen beni vicdan azabından kurtarmak için böyle deyirsen. Yalan deyirsen. Yalan deyirsen. Yalan deyirsen. Yalan deyirsen. O elbette yalan demişti. Yalan demişti. Ama belki de yok. Ölüm ayağında o niye yalanlamışsın, niye? Demek onu ben öldürmemiş ha? Ben kim öldürür, kim? O kiminle beni anlatıp kiminle? Kiminle beni anlatıp kiminle? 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 Allah! Allah hamınızın belasını versin! Allah belanızı versin sizi! Ben hisseye kayıttım. Bir ay sonra rapor vererek kayış ettim ki beni Avrupa'daki bazalardan birine atom bombasıyla havada uçan teyyariye değişsinler. Bu mektup vaktinde elimize geçse göreceksiniz ki ilk bombalı uçuşum sizin şehrinizin üstünde olacak. Düz saat 8:00 8:00 siz evvelce motorun gürültüsünü işiteceksiniz. Evvelce sizin şehriniz yok edilecek. Sonra ise muharebe başlanacak. Bütün dünya darmadağın edilecek. Eğer vaktiniz kalırsa dua edin. Sen bu saat sen. Para. Bu intiharda. Sizden ne oluyor? Havada. Hasta değilsin, ne olur size. Alo, alo. Uçuşla meşgul olan şöbeni. Şöbe. Uçuşla meşgul olan şöbe. Alo. Erbil misyadı. Neden? Abi. Abi. Yani bir pilot. Atom bombasıyla uçan pilot. Yok, ben bilmiyorum adam uçuyor. Bu saat şehre bomba salacağım. Yok, ben deli olmamışam, doğru sözümdü. O mektup gönderip mektup. Hayır. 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 Alo. Gürültü yakınlaşıyor. Acarmadım. Uşak arabalarına
çiçek sebatlarına bomba atabilmedim. Ben intikam Allah'ı olmak başarmadım. Ama başkası götürerek bacaracağım.